Salam uşaqlar, yeni mövzu heyvanlar aləmi, bir hüceyrəlilər yarım aləmi, bir hüceyrəlilərin həyat fəaliyyəti və müxtəlifliyi. Heyvanlar aləmi, uşaqlar, heyvanlar aləmi canlılar arasında çox zəngin və rəngarəng aləm hesab olunur. Bura 2 milyondan çox növ aiddir. Heyvanlar aləmi öz müxtəlifliyi ilə, rəngarəngliyi ilə göz oxşuyur. Heyvanlar aləmi digər canlılarla birlikdə təbiətin mühüm bir hissəsidir və maddələr dövranında iştirak edir. Heyvanlar haqqında elm zoologiya elmidir. İnsanlar heyvanlardan müxtəlif məqsədlər üçün, mülki, tibbi, elmi məqsədlər üçün istifadə edir. Heyvanlardan ən qiymətli qida məhsulları, geyim materialları, dərman üçün xam mal istehsal olunur. Heyvanlar insanlar üçün yük daşıyır, evlərin keşiyini çəkir, müxtəlif idman yarışlarında, hətta hərbi əməliyyatlarda iştirak edir. Bəzi heyvanlar insanlar üçün zərər vericidir, xəstəliklər törədə bilir. Elə bu xüsusiyyətlərinə görə gəlin heyvanlar aləmi ilə daha yaxından tanış olaq. Heyvanlar aləmi iki yarım aləmə bölünür. Bir hüceyrəlilər yarım aləmi və çox hüceyrəlilər yarım aləmi. Çox hüceyrəlilər yarım aləminin nümayəndələri ilə biz sizinlə gələcək dərslərimizdə daha yaxından tanış olacağıq. Bir hüceyrəlilər yarım aləmi. Adından göründüyü kimi, aləmin nümayəndələrində orqanizm cəmi bir hüceyrədən ibarətdir. Bütün həyat fəaliyyəti bu bir hüceyrə içərisində gedir. Bir hüceyrə həm qidalanmaya, həm ifrazata, həm çoxalmaya xidmət edir. Adətən bir hüceyrəlilər bir-birindən hərəkət formasına görə fərqlənir. Bir çox bir hüceyrəlilər kiçik olur, adi gözlə görünmür. Əlverişsiz şəraiti adətən sistə vəziyyətində keçirir. Bir hüceyrəlilər həm sərbəst, həm parazit halda yaşaya bilir. Müxtəlif həyat tərzinə, həyat şəraitinə uyğunlaşmış olurlar. Bir hüceyrəlilər yarım aləminə bir neçə tip aiddir, amma biz bugünkü dərsimizdə sarkomastigaforlar tipinin, infüzorlar tipinin və sporlar tipinin nümayəndələri ilə daha yaxından tanış olacağıq. Sarkomastigaforlar tipi özü də iki sinifə bölünür, sarkadinlər sinifi və qamçıllar sinifi. Sarkadinlər sinifinin daha geniş yayılmış nümayəndəsi adi amöb, parazit nümayəndəsi dizenteriya amöbü, qamçıllar sinifinə yaşıl evqlin və volvox aiddir. Daha geniş yayılmış adi amöbün hüceyrəsinə nəzər yetirək, adi amöb daha çox şirin, durğun sularda yayılır və amöb xaricdən nazik qılafla əhatə olunur. Və bu nazik qılafın hesabına amöbün sabit bədən forması yoxdur. Onda sitoplazmanın istənilən istiqamətdə axınına görə bir neçə yalançı ayaq yarana bilər. Sitoplazmanın müəyyən hissəsində, hardasa mərkəzi hissəsində maddələr mübadiləsinə və hüceyrənin bölünməsinə nəzarət edən nüvə yerləşir. Bir ədəd burada ifrazat vakuolu görürük. İfrazat vakuolunun funksiyası həm ifrazat məhsullarını, həm də suyun artığını bədəndən çıxarmağa xidmət edir. Adi amöbün qidasından asılı olaraq burada bir neçə həzm vakuolu əmələ gələ bilər. Qamçıllar sinifi və indi biz yaşıl evqlena və volvoxla tanış olaq. Yaşıl evqlena xarici qılafı amöblə müqayisədə nisbətən daha möhkəmdir və ona görə onun forması nisbətən sabit formalı sayılır. Hərəkətə xidmət edən bir ədəd qamçısı var. Qamçı spiralvari burularaq evqlenanı irəliyə doğru hərəkət elətdirir. Evqlenanın sitoplazmasında bir ədəd iri nüvəsi var və qamçının yanında işığa həssas bir ədəd qırmızı gözlüyü var. Bu gözlüyü hesabına evqlena işıqlı yerləri hiss edə bilir, qamçısı vasitəsilə ora doğru hərəkət edir və burada avtotrof yolla qidalanır. Avtotrof yolla qidalanmasını təmin edən evqlenanın 20-25 ədəd xromatoforudur. Məhz bu xromatoforlarda işıqda qeyri-üzü maddələrdən üzü maddələr sintez olunur. Yaşıl evqlenanın da bir ədəd ifrazat vakuolu var və o ifrazata xidmət edir. Volvox da çox maraqlı, kolonial bir hüceyrəlilərə aid bir canlıdır. Təbii ki, o da qamçıllar sinifinə aiddir. Volvox koloniyasının diametri 1 mm ölçüdə olsa da, koloniya minə qədər armud şəkilli hüceyrələrdən təşkil olunub. Hər bir hüceyrə evqlenaya bənzəsə də, ondan iki qamçısının olması və bir xromatoforunun olması ilə fərqlənir. Və volvoxun daxilində hüceyrələr elə düzülür ki, qamçılar xarici səthə doğrudur və bu qamçıların titrəməsi hesabına volvox koloniyası
diyirlənərək hərəkət edir. İnfüzorlar tipinin də bir neçə sinifi var və bu siniflərə daxil olan nümayəndələr bədən formasına, həyat fəaliyyətinə, qidalanmasına görə bir-birindən fərqlənirlər. Daha geniş yayılmış nümayəndəsi kirpikli infüzorlar sinifinə daxil olan infüzor tərlikdir. İnfüzor tərliyin bədəni ayaqqabı tərliyinə bənzədiyinə görə belə adlandırılıb. Xaricdən 10-15 minə qədər kirpikciklərlə əhatə olunub və bu kirpikciklərin birgə fəaliyyəti nəticəsində infüzor tərlik hərəkət edir. İnfüzor tərliyin daxili sitoplazmasında biz 2 ədəd böyük və kiçik nüvə görürük. Böyük nüvə bütün həyat fəaliyyətinə, həyati proseslərə nəzarət edir. Kiçik nüvə isə cinsi prosesdə iştirak edir. İnfüzor tərlikdə 2 ədəd yığılıb açılan vakuol var və bu bədəndə ifrazat funksiyasını yerinə yetirir. İnfüzor tərliyin nov şəkilli hüceyrəvi ağzı var və bu hissə ilə daha çox bakteriyalarla qidalanır. Eyni zamanda infüzor tərlikdə ifrazat məhsullarını, tullantı məhsullarını, yəni bərk halda olan tullantı qalıqlarını bədəndən xaric etməyə ixtisaslaşan tullantı dəliyi vardır. Biz qeyd etdik ki, bir hüceyrələrin bütün həyat fəaliyyəti bir hüceyrə daxilində gedir. Və bir çox bir hüceyrələr suda, bəziləri isə insan orqanizmində parazitlik edərək yaşayır. Bəzi bir hüceyrələr, bir çox bir hüceyrələr suda sərbəst halda, bəziləri isə insan orqanizmində və yaxud digər canlıların orqanizmində parazitlik edərək yaşayır. Adi amöb şirin sularda, durğun sularda yaşayan bir orqanizmdir. Bütün bədən səthi ilə tənəffüs edir. Onun qidalanması yalançı ayaqları vasitəsilə olur. Yalançı ayaqlar deməli həm qidalanmağa, həm hərəkətə xidmət edir. Adi amöb suda olan müxtəlif üzvü qalıqlarla, bakteriyalarla qidalanan zaman yalançı ayaqları ilə həmin qidanı əhatə edir. Qida sitoplazma ilə bir yerdə içəriyə doğru çəkilir, onun ətrafına həzm şirəsi buraxılır və həzm qovuqçuğu yaranır. Qida həzm olunandan sonra lazımi maddələr sitoplazma ilə hüceyrənin digər hissələrinə çatdırılır, lazımsız maddələr isə bədənin istənilən yerindən xaric olunur. Ümumiyyətlə, bir hüceyrələrdə qıcıqlanma qabiliyyəti vardır. Qıcıqlanma qabiliyyəti ətraf mühitdə baş verən dəyişikliklərə qarşı bir hüceyrənin, yəni orqanizmin verdiyi cavab reaksiyasıdır. Adi amöb qidaya doğru hərəkət edir bu qıcıqlanma sayəsində olur. Duz kristallarından və yaxud işıqdan uzaqlaşır, bu da qıcıqlanma nəticəsində baş verir. Bir hüceyrələr əlverişsiz şəraitə adətən sista vəziyyətində, yəni gizlin həyat vəziyyətində yerinə yetirirlər. Bu zaman adi amöb öz yalançı ayaqlarını itirir, girdələşir. Evqlendə də bu proses baş verir, evqlendə qamçılarını itirərək və yaxud infüzor tərlik öz kirpikciklərini itirərək xaricdən qalın qabıqla əhatə olunur və bu vəziyyətdə əlverişsiz şəraiti keçirir. Sonra yenidən mühit əlverişli olanda sistanın qabığı dağılır və yeni orqanizm yenidən öz funksiyasını yerinə yetirir. Bir hüceyrələr canlı orqanizm olduğuna görə təbii ki, onlar çoxalırlar və çoxalma adətən bir hüceyrələrdə ikiyə bölünmə yolu ilə gedir. Adi amöbdə simmetrə xətti olmadığına görə o istənilən istiqamətdə iki yerə bölünərək bir orqanizmlə iki orqanizmə başlanğıc verir. Yaşıl evqlin uzunluğuna istiqamətdə bölünür. Amma infüzor tərlikdə çoxalma iki formada gedir. Qeyri-cinsi yola çoxalan zaman orqanizm, yəni hüceyrə eninlik istiqamətdə bölünür, eyni zamanda infüzor tərlikdə cinsi prosesə də təsadüf olunur. Ümumiyyətlə, bütün bir hüceyrələrdə, xüsusilə şirin sularda yaşayan bir hüceyrələrdə ifrazat prosesi ifrazat vakuolu vasitəsilə yerinə yetirilir. Bir hüceyrələrin bəzi nümayəndələri vardır ki, onlar kirət çanağa malikdirlər. Belə nümayəndələrə dənizlərdə sərbəst halda yaşayan foraminiferləri, radiolariləri misal göstərə bilərik. Foraminiferlərin kirət çanaqları var və onlar milyon illər keçdikcə, foraminiferlər məhv olduqca bu çanaqlar üst-üstə yığılır və əhəng daşından ibarət çökmə suxurlar əmələ gətirirlər və illər keçdikcə həmin bu suxurlar dağ əmələ gəlmə prosesində iştirak edirlər. Deməli, bu kiçik inşaatçılar yer üzərində mövcud olan ən hündür dağları inşa edən canlılar sayılır. Radiolarilərində özünə məxsus bəzi uyğunlaşmaları var.
Bəzi radiolyarilərin istioplazmasında onlarla simbioz həyat tərzi keçirən yaşıl yosunlara rast gəlinir. Bu simbioz həyat tərzində şərikli həyatda hər iki tərəf faydalanır. Yaşıl yosun fotosintez edərək üzüm maddələr hazırlayır və bununla radiolyarini təmin edir. Eyni zamanda radiolyari öz çanağında həmin yosunu həm mühafizə edir, həm də onu su və mineral maddələrlə təmin edir. Bir hüceyrəlilər, iptallar arasında insana, heyvanlara ziyan vuran, xəstəliyi törədə bilən parazit orqanizmlərə rast gəlinir. Bunlardan biri sporlar tipinə aid olan malariya parazitidir. Malariya paraziti insanda malariya xəstəliyini törədir. Bu xəstəlik yüksək temperatur və şiddətli titrətmə ilə müşahidə olunur. Xəstəlik insana adətən ağcaqanadlar vasitəsilə yoluxur və ağcaqanadlar həmin parazitin əsas sahibi hesab olunur. Digər bir parazit orqanizm sarkodinlər sinifinə aid olan dizenteriya amöbüdür. İnsan dizenteriya amöbünə sista mərhələsində natəmiz su ilə, yəni gigiyenik qaydalara əməl etmədikdə yoluxur. Dizenteriya amöbünün sistaları insan orqanizmində xüsusilə yoğun bağırsaqda, sağalmayan yaralar törədir, dizenteriya xəstəliyinə səbəb olur. Və bu xəstəliklərin, yenə deyirəm, qarşısını almaq üçün mütləq gigiyenik qaydalara əməl etmək lazımdır. Uşaqlar, gəlin indi dərsimizlə bağlı bir neçə tapşırığa baxaq. Uyğunluğu müəyyən edək. Daimi bədən forması olmayan bir hüceyrəli orqanizmdir. Bu, adi amöba aid xüsusiyyətdir. İki ifrazat vakuolu olur. Biz qeyd etdik ki, infüzor tərliyin yığılıb açılan iki ifrazat vakuolu olur. Həm heyvan, həm də bitki kimi qidalanan orqanizmdir. Bu, yaşıl evqliyinə aid xüsusiyyətdir. Hərəkət üçün bir qamçısı olur. Bu da yaşıl evqliyinin hərəkət orqanoididir. Yalançı ayaqları olur, adi amöbün yalançı ayaqları olur və müxtəlif sayda olur. Nov şəkilli hüceyrəvi ağzı olan orqanizm isə infüzor tərlikdir. Növbəti tapşırıqda düzgün cavabı seçməliyik. Bir hüceyrəli heyvanlar əlverişsiz şəraiti sista halında keçirirlər. İnfüzor tərliyin iki nüvəsi olur. Yaşıl evqliyəndə fotosintez prosesi işığa həssas gözlükdə deyil, xromatoforda yerinə yetirilir. İnfüzor tərlik kirpikciklərin köməyi ilə hərəkət edir. Volvox koloniyasını əmələ gətirən hüceyrələrin hər birinin iki qamçısı olur. Növbəti tapşırığımızda açar sözlərdən istifadə etməklə fikirləri tamamlayaq. Amöb yalançı ayaqların köməyi ilə hərəkət edir. Burada üç rəqəmini qeyd edirik. Yaşıl evqliyəndə fotosintez xromatoforlarda baş verir. Şirin sularda yaşayan iptallərdə son parçalanma məhsulları və suyun artığı ifrazat vakuolunun köməyi ilə bədəndən xaric edilir. Orqanizmin ətraf mühitin təsirinə verdiyi cavab qıcıqlanma adlanır. İnfüzor tərlikdə həzm olunmayan qida qalıqları tullantı dəliyi ilə orqanizmdən xaric edilir. Beləliklə, uşaqlar, bugünkü dərsimiz sona yetir. Ev tapşırıqlarını diqqətlə yerinə yetirin, sağlam olun. Hələlik! Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu kimyəvi tərlik maddə kütləsinin saxlanması qanunu olacaqdır. Ətrafımızda gedən kimyəvi çevrilmələri, kimyəvi reaksiyaları, əgər yazılı şəkildə ifadə ediriksə, buna kimyəvi tərlik deyilir. Kimyəvi reaksiyaların kimyəvi formul, işarə və əmsallar vasitəsilə şərti yazılışına kimyəvi tərlik deyilir. Digərinə görə kimyəvi tərliklər necə tərtib olunur? Deyək ki, maqnezium yanır. Yanma prosesi maddələrin oksigenlə qarşılıqlı təsir reaksiyasıdır. Bu zaman alınır maqnezium oksid. Siz tənliyi necə tərtib edəcəksiniz? Bu iki elementi yanaşı yazırsınız və valentliklərini yazırsınız. Burada formulu tərtib edəndə hər bir atomdan bir dənə olur. Ona görə maqnezium oksid bu şəkildə yazılır. Bundan sonra reaksiyanı əmsallaşdırırıq. Əmsallaşdırma nədir? Yəni, soldakı atomların sayı sağdakı atomların sayına bərabər olmalıdır. Gördüyünüz kimi burada molekulda 2 atom hidrogen var, burada 1 atom hidrogen var. Biz bunu əmsal vasitəsilə bərabərləşdiririk. Yəni, ortada heç bir rəqəm yazmırıq. Molekulun qarşısında yazırıq.
Burada iki rəqəmi onu göstərir ki, burada iki oksigen atomu oldu. Biz bu ikini yazdıqda magnezyumun da sayı artır. Burada iki magnezyum atomu olur, lakin burada bir dənədir. Ona görə bunun da qarşısına iki yazırıq və hər iki tərəfdə magnezyum atomlarının sayı ikiyə bərabər olur. Gəlin belə bir reaksiyada bunu göstərək. Tənliyi necə tərtib edirik? Yenə baxın. Reaksiyaya girən maddələrin kimyəvi formulları yazılır. Ondan sonra ox işarəsi yazılır və alınan maddələrin kimyəvi formulu yazılır. Alınan maddənin kimyəvi formulunu düzəltmək üçün yenə də valentli anlayışından istifadə edirik. Burada fosforun, bilirsiniz ki, 5-ci qrupda yerləşir, oksigenə görə valentliyi 5-dir. Burada oksigen isə valenti 2-dir. 5 ilə 2-yə əçop tapırsınız, o olur 10, 10-u 5-ə böləndə 2, 10-u 2-yə böləndə 5 düşür. Biz formulu tərtib elədik. İndi isə gəlin reaksiyanı əmsallaşdıraq. Və gördüyünüz kimi burada oksigen 2 atomdur, burada isə 5 atomdur. Bunları bərabərləşdirmək üçün 2 ilə 5-ə əçop tapırıq, 10 eləyir. 10-u 5-ə böləndə 2 düşür. Molekulun qarşısında yazırıq o əmsalı. 10-u 2-yə böləndə 5 düşür. Atomların sayı hər iki tərəfdə 10 oldu. Çünki biz atomun sayını hesablayanda indeksi əmsala vururuq. Burada 10 atom oksigen, burada da yenə 10 atom oksigen oldu. Lakin biz bura əmsal yazanda fosforun sayı çoxaldı. Görürsünüz, fosforun indeksi 2-ni. 2-ni 2-yə vuranda 4 eləyir. Burada isə indeks yoxdur. Yazdığımız 4 rəqəm elə fosforun sayını göstərəcəkdir. Başqa bir reaksiya yazaq. Azotla hidrogenin qarşılıqlı təsirindən amoniak maddəsi əmələ gəlir. NH yazdıq. Hidrogen 1 valentdir. Azot isə 3 valentdir. Kitabınızda cədvəlin aşağısında elementlərin hidrogenli birləşmələrinin formulları verilir. Azot 5-ci qrupdadır. 8-dən 5-i çıxanda 3 birləşmələrdə 5-ci qrup elementləri hidrogenli birləşmələrdə 3 valent göstərir. Ona görə də azotun valenti 3 olur. Deməli, 3 ilə 1-ə çox 3 olacaq. 3-ü 3-ə böləndə 1-1-i yazmırıq. 3-ü 1-ə böləndə 3 düşür. Amoniakın kimyəvi formulu olur NH3. Biz sxematik tənliyi yazdıq, yəni sxem formasında. Amma biz bunu əmsallaşdırsaq, bu artıq kimyəvi tənlik olur. Deməli, hidrogen burada 3-dür, burada 2-dir. Əçop neçə olar? Əçop 6 olar. 6-nı 2-yə bölsək 3 düşür, 6-nı 3-ə bölsək 2 düşür. Onda azot atomu 2 atom oldu. Sol tərəfdə də azot atomu 2-dir. Biz reaksiyanı əmsallaşdırmış olduq. İndi başqa bir reaksiyanı tərtib eləyək. Alüminium kükürtlə qarşılıqlı təsirdə olur. Aha, ox işarəsini çəkdik. Bunları yanaşı yazırıq. Alüminiumun valenti 3-cü qrupda yerləşdiyi üçün 3 valentlidir. Kükürt də yenə 6-cı qrupda olduğu üçün bu 2 valent hesabı olunacaqdır. Çünki metallarla qeyri-metallar birləşəndə qeyri-metalın valenti yerləşdiyi qrup neçədirsə 8-dən həmin qrupun nömrəsini çıxırıq. 8-dən 6 çıxanda 2 olur. Burada bunun valenti 2-yə bərabər olur. Deməli, alüminiumla kükürdün valentinə görə əçop tapırıq. Əçop 6 olur. 6-nı 3-ə böləndə 2, 6-nı 2-yə böləndə 3 düşür. Biz kimyəvi formulu tərtib etdik. İndi isə əmsallaşdıraq. Burada gördüyünüz kimi kükürt 3 atomdur, burada 1 atomdur. Qarşısına bir 3 yazırıq. Alüminium 2 atomdur, burada 1 atomdur. Qarşısına 2 yazırıq. Və biz bunu əmsallaşdırmış oluruq. Artıq bu kimyəvi tənlikdir. Yenə bir başqa bir reaksiya yazaq. Bor oksigenlə qarşılıqlı təsirdə olur və bor oksid əmələ gətirir. Borun valenti 3-dür, oksigenin valenti 2-dir. 3-lə 2-yə əçop 6 olur, 6-nı 3-ə böləndə 2, 6-nı 2-yə böləndə 3 düşür. Əvvəlcə oksigenin əmsallaşdıraq.
sayını bərabərləşdirək. Yəni burada oksigen 2-dir, burada 3-dür. Əçop 6 olur. 6-nı 2-yə böləndə 3, 6-nı 3-yə böləndə 2 düşür. 2 dəfə 2 4, 4 dənə də bor olur. Biz bura 4 yazırıq. Və yaxud yazaq alüminium xlorla reaksiyaya girir. Bu zaman alınır alüminium xlorla yanaşı yazırıq. Bura 3, bura 1. 3 ilə 1-ə əçop 3 olur. 3-ü 3-ə böləndə 1 düşür yazmırıq. 3-ü 1-ə böləndə 3 düşür. Bunun formulu belə oldu. Xlorları bərabərləşdiririk. Əçop 6 olur. 6-nı 2-yə 3, 6-nı 3-ə 2. Alüminiumun sayı 2 oldu. Bura 1, 2 yazırıq. Deməli, 1748-ci ildə Rus alimi Lomonosov və ondan xəbərsiz 1789-cu ildə fransız kimyasçısı Lavoisier bir-birindən xəbərsiz maddə kütləsinin saxlanması qanunu vermişlər. Maddə kütləsinin saxlanması qanununa görə reaksiyaya girən maddələrin kütlələri cəmi alınan maddələrin kütlələri cəminə bərabər olur. Məhz biz bu qanuna əsasən sağda və solda atomların sayını bərabərləşdiririk. Bərabərləşdirdiyimiz üçün də kütlələr bərabər olur. Məsələn, deyək ki, hidrogen qazı oksigenlə qarşılıqlı təsirdə olub su əmələ gətirir. Burada oksigen 2-dir, burada 2 yazsaq bərabərləşir və hidrogenin sayı 4 olur. Bura 2 yazsaq hidrogenlərin də sayı bərabər olur. İndi baxın, hidrogenin atom kütləsi 1-dir və 4 atom var. Burada reaksiya daxil olan hidrogenin kütləsi 4 qram olur. Oksigenin atom kütləsi 16-dır. 16-nı 2-yə vursaq 32-yə bərabər olur. Bir yerdə 36 qram olur. Suyun molekul kütləsi 18-dir. 2-ni vursaq 18-ə. Bu da bizə verir 36. Gördüyünüz kimi atomların sayı bərabər olduğu üçün bax, reaksiyaya girən maddələrin kütlələri cəmi, alınan maddələrin kütlələri, yəni kütləsi cəminə bərabər olur. Bu qanuna görə də müxtəlif hesablamalar aparmaq mümkündür. Gəlin belə bir məsələyə baxaq. 39,4 qram kalsium karbonatın tam parçalanmasından 30,6 qram metal oksid əmələ gəlmişdir. Bu zaman ayrılan qazın normal şəraitdə həcmini hesablayın. Karbon qazının molekul kütləsi 44 qramdır. Reaksiyanı yazırıq. Tam parçalananda qızdırma şəraitində alınır kalsium oksid, bir də karbon qazı. Götürdüyümüz maddənin kütləsi 39,4 qramdır. Və 30,6 qram metal oksid əmələ gəlmişdir. Burada biz karbon qazının kütləsini tapmalıyıq ki, onu da həcmə çevirək. Yəni bu tam parçalanmışdır. Tam parçalananda onda bu tərəfdəki maddələrin kütləsi alınan maddələrin kütləsinə bərabər olmalıdır. 39,4-dən çıxanda 30,6-nı bərabər olur 8,8-ə. 8,8 qrama. Deməli karbon qazının kütləsi 8,8 qram imiş. İndi bunu həcmini hesablasaq, gördüyünüz kimi karbon qazının molekul kütləsi 44-dür. Deməli, 44 qram karbon qazı 22,4 litr edir. Bunu Avogadro qanunu keçəndə bildiniz. Maddələrin molekul kütləsi 22,4 litrə bərabər olur. Söhbət qazlardan gedir. Deməli, 44 qram karbon qazı 22,4 litrdirsə, 22,4 litrdirsə, onda 8,8 qram 4,48 litrə bərabər olur. Əziz şagirdlər, dərsimiz bu qədər. Pandemiya dövründə sosial məsafəni qoruyun, maska taxmağı unutmayın, əllərinizi tez-tez yuyun və spirtlə dezinfeksiya edin. Sağ olun, sağlıqla qalın. Hello, dear 7th graders. Welcome to our lesson. Today we are starting Unit 4, Special Occasions,
and we'll be talking about holidays. Let's get started. As you know, we usually start with key words. So our first word, to reconcile. It means to make people become friends after disagreement. To be at odds means to be on bad terms. For example, people who are at odds reconcile with each other on the eve of Nevruz holiday. Memorable. Memorable means unforgettable. An occasion, a special event. Holidays, memorable days, and special occasions play a very significant role in people's life. Well, our next word is a rescuer. As you know, to rescue means to save. A rescuer means a savior. Heydar Aliyev's name entered our history as the name of great rescuer. A wedding. Wedding means a marriage ceremony. A wedding is a ceremony where two people are united in marriage. Ideal, perfect, most suitable, existing in imagination. The swimming pool is ideal for a quick dip. Well, dear students, let's speak about holidays. Holidays, special occasions, play a more significant role in people's life. If we keep our traditions and customs, we preserve our national history and culture. Holidays are especially rich in ancient traditions and customs. Azerbaijan is a multicultural country with its ancient traditions and holidays. When Azerbaijan gained independence, it established a new series of memorable days that later became public holidays. Public holidays, children, as you learned last year, relate to the history of the nation. They are of great significance, of great importance for us. All holidays in Azerbaijan are divided into national, religious, and professional ones. Let's have a quick overview of our holidays. So, 31st of December is celebrated as World Solidarity Day of Azerbaijanis. Then, we also celebrate New Year on the 31st of December. On the 8th of March, we celebrate International Women's Day. On the 9th of May, we celebrate Victory Day. You see, dear children, all these dates are red letter days. They are marked in the red letter in our calendar. Then we celebrate Nowruz holiday on the 21st of March. Nowruz is based on nature and ideas of renewal and fertility. November the 9th, we celebrate the day of the state flag day. And we also celebrate the 8th of November as our Victory Day. We liberated Shusha on this day. Then, the 15th of June was celebrated as National Salvation Day. June the 26th is also a red letter day in our calendar. We celebrate Azerbaijan's Armed Forces Day. Dear students, besides these holidays, Independence Day, that is celebrated on the 18th of October, Constitution Day, that is celebrated on the 12th of November, and the National Revival Day, that is celebrated on the 17th of November, are still working days. So national holidays are official off days, but these days are still working days. And religious holidays are celebrated in Azerbaijan for several days. They are movable holidays. Out of religious holidays, Gurban Bayram, Feast of Sacrifice, and Ramadan Bayram, holiday after fasting. They are most special holidays. Okay,
And beside these holidays, we also, Azerbaijan also observes Azerbaijan Youth Day on the 2nd February. Then the Day of Azerbaijan Oil, September the 20th. And the Day of Knowledge, as you know, we learned, we celebrate on the 15th of September. And dear students, Azerbaijan also observes memorable days, such as Martyrs' Days, that is on the 20th of January. We commemorate our martyrs. And the Day of Remembrance for Victims of Xocalı Massacre, Xocalı Genocide, 26th of February. Dear students, now I would like to present you listening comprehension task, but first let's get acquainted with questions. Okay, the first question, complete the sentence according to the passage. People celebrate Nowruz as the birthday of, and we have one, customs, two, nature, three, traditions, four, occasions, five, life. The second question, what is the passage mainly about? A, the favorite guests, B, a national holiday, C, the children's birthday, D, a multinational country, E, the unpleasant things. The third question, what is not mentioned in the passage? A, Nowruz belongs to many people of the world. B, the Azerbaijanese have ancient customs and traditions. C, people shout at each other angrily on this holiday. D, Nowruz holiday is a time for charity. E, spring holiday is another name for Nowruz holiday. The fourth question is write the answer to the question according to the passage. What do parents usually have for their children? And the fifth question, which word in the passage is closest in meaning to the underlined word in the sentence below? Grandchildren usually come to see their grandparents on summer holidays. While the students listen carefully, because you have to complete these tasks. Listen and then answer questions 1 to 5. Azerbaijan is a multinational country that has ancient customs and traditions. Holidays, memorable days, and special occasions play a significant role in the people's lives. One of the national holidays is Nowruz. This holiday belongs to many people of the world. People celebrate Nowruz as the birthday of nature and life. The Azerbaijanis celebrate Nowruz on the 21st of March. People also call this holiday spring holiday. Samani is the symbol of Nowruz. People clean and decorate houses, yards, streets, and squares. It is a time for charity, too. Parents usually have gifts for their children. Everybody talks about pleasant things. People who are at odds reconcile with each other on the eve of Nowruz holiday. On this holiday, people visit each other often. Azerbaijani people are really happy to receive guests. When people meet, they wish a happy holiday to each other. Now let's check. So, the first question was, complete the sentence according to the passage. So, we have people celebrate Nowruz as the birthday of what children? Nature and life. So, 2 and 5 is the correct answer. Then, well, let's continue. The second question, what is the passage mainly about? As you know, the passage is mainly about a national holiday, Nowruz. Okay, the third question, what is not mentioned in the passage? A, Nowruz belongs to many people of the world. B, the Azerbaijanis have ancient customs and traditions. C, people shout at each other angrily on this holiday. Of course, this is not mentioned in the listening passage.
Nowruz holiday is a time for charity. We have heard about this and you know this. And spring holiday is another name for Nowruz holiday. These variants are true. Only C is incorrect because people shout at each other angrily on this holiday. This is not mentioned in the listening passage. Well, question four. Write the answer to the question according to the passage. What do parents usually have for their children? Of course, gifts. And the fifth question, which word in the passage is closest in meaning to the underlined word in the sentence below? Grandchildren usually come to see their grandparents on summer holidays. Come to see means they visit. Grandchildren usually visit their grandparents on summer holidays. Well, dear children, let's continue. We have one more exercise. We have to match the words with their definitions and use them in your sentences. So we have unforgettable, different, valuable, friendly, enjoyable, prosperous, ideal, national. So, and here, their descriptions, yes? Perfect, satisfying, flourishing, fortunate, pleasant, giving delight or pleasure, various, not the same, beneficial, expensive, dear, very memorable, public, sociable, outgoing. So, what is unforgettable, children? Unforgettable, how do you think? It is what? Very memorable. The 15th of September is unforgettable day for all students. Different. Different, as you know, what? Various, not the same. Then, valuable. What is valuable? Valuable means beneficial, expensive, dear. For example, the 1st of June is a valuable day for children. Or the 15th of June, the day of national salvation, is a valuable day for Azerbaijani people. Then, friendly. Friendly means sociable, outgoing. Enjoyable. Enjoyable, dear children. We'll choose here C, pleasant, given delight or pleasure. Ideal. Ideal, it means perfect, satisfying. Yes? And national. National holidays. National holidays are public holidays. They are official days of holidays. Okay, well. And you are given grammar focus adjectives forming suffixes. You know that adjectives describe nouns, okay? And you have acquainted with these suffixes, dear students. Able, for example, forget. When we add this suffix, we have a new adjective, a new word. Unforgettable. Comfort, comfortable. Enjoy is a verb. When we add this suffix, we have a new word, an adjective, enjoyable. Full, joy is a noun. When we add suffix full, we have an adjective, joyful. Help, a verb. Helpful. Adjective, grateful, okay? And here pay attention to the spelling of the word grateful. Then, education, educational, profession is a noun. We add suffix al, professional, multinational. Azerbaijan is a multinational country. Then, religion, we add suffix ous. We have a new word, religious. Vary is a verb. We add the suffix and we have an adjective, various. Prosper, it's a verb, and we add this suffix and we have a new word, prosperous. Then, wind, noun, windy, rainy, sunny, foggy. Pay attention here, consonant doubles. And we have exercise number three. You have to add the appropriate suffix to the word in the box and fill in the grid looking through grammar focus above. So, we have these words, nation, depend, courage, dangerous, cloud, fog, change, tradition, thank, care, friend, love, differ, fame, decorate, frost, value, memory, joy, act, comfort, then multination, and great. And let's do together.
Let's compare our answers, dear students, how well you have completed this task. So, changeable, memorable, valuable, comfortable with this suffix. Lovely, friendly, then. Courageous, dangerous, famous, then. Different, dependent, independent, dependent. Well, then, traditional, multinational, joyful, thankful, grateful, then. Active, decorative, foggy, frosty, cloudy. Well, and we have one more exercise, number 9. You have to fill the chart with special days, holidays. Let's see. Memorable day, we know Hocalı tragedy, and we can also add here Martyrs Day. Then professional holidays, Teachers Day, and we can also add here Engineers Day. National holidays, Novruz holiday or Republic Day that is celebrated on the 28th of May. Religious holidays, sacrifice holiday or Gurban holiday, sacrifice, okay? Or Ramadan holiday we can add here. International holidays, New Year or the 8th of March. And non-public days, April 1st, and we can also add here the Day of Youth. Well, and this is your assignment, my dear 7th graders. Write an essay about Nowruz holiday. At the end of our lesson, I would like to remind you about COVID-19 pandemic. So about this pandemic, what you have to do in order not to be infected to this dreadful disease, you have to do everything just to strengthen your immune system. Eat nutritious diet, do a lot of exercises, do yoga, read a lot of books, wash your hands, wear masks when around people, keep a social distance. And if you follow all these above mentioned rules, you will create your healthy lifestyle and you will be away of this dreadful disease. Thank you for watching me. See you next time. Take care. Bye. Salam əziz şagirdlər, bizim bugünkü mövzumuz okean dibinin reliefi. Fiziki xəritədə okeanlar göy rəngdə təsvir edilmişdir. Bu rəng müxtəlif çalarlarla göstərilir. Sizcə, rəng çalarlarının müxtəlif olması nə ilə bağlıdır? Diqqət edək, bəzi yerlər tünd göy rəng çalarları ilə, bəzi yerlər isə açıq, təsvir edilmişdir. Yadımıza salaq, biz fiziki xəritələrdə hündürlük və dərinlik şkalasını öyrənmişdik. Burada gördüyünüz kimi rənglər təsvir edilmişdir. Biz əgər rənglərə diqqət etsək, görərik ki, müxtəlif rəng çalarlarının olması dərinliyin fərqli olmasına görədir. Məsələn, açıq rəng çaları dərinlik daha az, tünd rəngdə isə dərinlik daha çoxdur. Dərsliyinizdə fəaliyyət tapşırığında sizə təqdim olunmuşdur ki, 1, 2, 3, 4 məntəqələri haqqında hansı fikirləri söyləyə bilərsiniz? Baxaq görək ki, 1 haranı təsvir edir? Görürük, 1 şimal buzlu okeandadır. 2. Baxırıq Sakit Okeanda, 3. Hind Okeanında, 4. Də həmçinin Hind Okeanında göstərilmişdir. Dərinlik şkalası göstərilib. Dərinlik şkalasına əsasən biz məntəqələrin dərinliyini müəyyən edə bilərik. Birincidə 200 metrə qədər dərinlik, ikincidə rəngə əsasən təyin edə bilərik ki, 6000 metrdən dərin ərazidir. Üçüncü 4000-6000 metr dərinlikdədir. Dördüncü isə baxırıq ki, 200 metrdən nisbətən çox dərinliyə malikdir. Əvvəllər insanlar elə düşünürdülər ki, okean dibi tamamilə hamar sahələrdən ibarətdir. Çünki elm inkişaf etməmişdi deyə okean dibini araşdırmaq, onun reliefi haqqında fikir söyləmək çətin idi. Müasir dövrdə isə okean dibi öyrənilmişdir
Nəticəyə gəlinmişdir ki, okean dibi düşünüldüyü kimi tamamilə düzənliklərdən ibarət deyil. Okean dibində də müxtəlif relyef formaları mövcuddur. Okean dibinin öyrənilməsində ən çox rolu olan ölkələr Amerika Birləşmiş Ştatları, Rusiya, Fransa, Böyük Britaniya, Yaponiya və s. ölkələri misal göstərmək olar. Nə üçün, əziz şagirdlər, belə ölkələr okean dibinin araşdırılmasında fəal iştirak edirlər? Çünki bilirsiniz ki, bu sahəni öyrənmək üçün böyük yatırım tələb olunur və bu yatırımı həmin ölkələr elmə yönəltmişlər. Gördüyünüz kimi, həmin ölkələrin tədqiqatları nəticəsində məlum olmuşdur ki, okean dibinin reliefi göstərilən sxemdəki kimidir. Yəni, biz təsəvvür etsək ki, materiklər okeanla əhatə olunub, yəni materiklərin sualtı davamı var. Bu sualtı davamına əsasən fikir söyləyə bilərik ki, materiklərin sualtı davamında 200 metrə qədər olan ərazilər materik dayazlığı, 200 metrdən 1000-1500 metrə qədər olan ərazilər materik yamacı, 1500 metrdən 3000 və daha çox dərinlikdə olan ərazilər isə materik ətəyidir. Yəni, materiklər okeanın sualtı davamında okean dibi relyef forması sayılır. Materik dayazlığını səciyyələndirək. 200 metrə qədər olan əraziləri əhatə etdiyinə görə burada canlı aləm zəngindir. Relyef baxımından hamardır. Nə üçün? Çünki daha çox çaylar bura çöküntülər gətirir. Ona görə çökmə suxurlarla daha zəngindir. Meyillik az olduğuna görə çökmə suxurlar burada rahatlıqla toplana bilir. Ən geniş ərazi şelf zonası Şimal Buzlu Okeanda müşahidə olunur. Materik yamacında isə artıq meyillilik çoxalır. Ona görə də burada çökmə suxurların qalınlığı azalır. Materik ətəyi isə yavaş-yavaş okean yer qabığına keçdiyinə görə burada qranit qatının qalınlığı tamamilə azalır. Həmçinin okean dibində orta okean dağ silsilələri vardır. Orta okean dağ silsilələrinə misal olaraq biz Atlantik okeandakı Orta Atlantik silsiləsini misal göstərə bilərik. Okean dibinin hamar sahələri isə okean yatağı düzənlikləri və ya abissal düzənlikləri adlanır. Abissal sözünün mənası dipsiz deməkdir. Bu okeanda çox geniş ərazini əhatə edir, hamardır, çökmə suxur qatının qalınlığı azdır, qranit təbəqəsi mövcud deyil. Həmçinin okean dibində dərin çökəkliklər var, bunlara novlar deyilir. Misal olaraq, göstərə bilərik okean novlarına Sakit Okeandakı Marian çökəkliyi. Gördüyünüz kimi novların təsviri sxemdə göstərilmişdir. Belə nəticəyə gələk ki, materik dayazlığı, materik yamacı, materik ətəyi, orta okean dağ silsilələri, abissal düzənliklər və okean novları okean dibinin reliefinin əsas hissələridir. Həmin məlumatlar burada da göstərilib və keçək tapşırıqları yerinə yetirməyə. Öyrəndiklərinizi tətbiq edin tapşırığında dünyanın fiziki xəritəsinə əsasən müəyyən etməliyik. Şelf zonasının geniş yer tutduğu okeanı. Biz keçdik ki, şelf 200 metrə qədərdir. Bunu necə müəyyən edə bilərik? Dərinlik şkalasına əsasən 200 metrə qədər olan ərazinin rəngini müəyyən etdik. Baxırıq ki, okeanlarda ən çox həmin rəng Şimal Buzlu Okeandadır. Şelf zonasının daha geniş yer tutduğu okean Şimal Buzlu Okeanı olacaq. Sakit Okeandakı Marian çökəkliyinin dərinliyi. Sakit Okeandakı Marian çökəkliyinin yerini müəyyən edirik. Dərinlik üzərində göstərilmişdir. 11.022 metr dərinliyi müəyyənləşdirdik. Həm də əziz şagirdlər, bu çökəklik dünya okeanında ən dərin çökəklikdir.
Orta okean dağ silsiləsinin daha aydın göründüyü okean. Biz ardıcıl olaraq silsilə şəklində uzanan dağ müəyyən etməliyik. Nəzər yetirək Atlantik okeanının ortası ilə düz Hind okeanından keçərək Sakit okeana qədər uzanır. Gördüyünüz kimi, əziz şagirdlər, bunlar Orta Atlantik silsiləsidir. Hətta həmin silsilənin uzunluğu 70 min kilometrə çatır. Hind okeanında ən dərin çökəkliyi. Hind okeanının yerinə baxırıq ki, görək ən tünt yer haradır. Yəni, ən dərin söyləyirsə, biz rəngçalarına görə ən tünt göy olan yeri müəyyənləşdirməliyik. Baxırıq ki, ən tünt olan ərazi buradır. Görürük ki, burada göstərilir 7729 metr yava və yaxud son çökəkliyi. Nə öyrəndiniz tapşırığında bildiklərimizi ümumiləşdirə bilərik, əziz şagirdlər? Gəlin, birlikdə boşluqları doldurmağa çalışaq. Materiklərin sahil suları ilə örtülmüş kənar hissələri şelf adlanır. Doğrudur. Şelfin davamı materik yamacıdır. Materiklə okean yer qabığı arasındakı sərhəd materik ətəyi adlanır. Düzdür. Okean dibinin böyük əraziləri abissal düzənliklərdir. Orta Atlantik silsiləsi və yaxud Orta Okean dağ silsilələri okeanda ən hündür relyef formasıdır. Okeanlarda ensiz və dərin çökəkliklər, novlar adlanır. Öyrəndiklərinizi yoxlayın, tapşırığına diqqət edək. Üzərindəki su qatı maksimal qalınlığa malikdir. Bu, okean novuna aid ola bilər. Əgər okean novu ən dərindədirsə, su qatı da orada maksimum olacaq. 1000-3000 metr dərinlikləri əhatə edirsə, bu materik ətəyi idi. Çökmə suxurların ən çox toplandığı ərazidir. Dedik ki, bu şelf zonasına uyğun gəlir. Bəzi yerlərdə adalar şəklində okean səthinə çıxır. Düşünək görək ki, adalar şəklində okean səthindən nə çıxa bilər? Əlbəttə ki, orta okean silsilələri. Bu, orta okean silsilələri olacaq. Çökmə suxurların qalınlığı az olur. Bu, materik yamacındadır. Çünki meyillik artırdı ona görə. Səthinin hamarlığına görə digər ərazilərdən fərqlənir. Bu isə abissal düzənliklərdir. Əziz şagirdlər, COVID-19 virusunun geniş yayıldığı bir dövrdə şəxsi gigiyena qaydalarına əməl etməyi, maska taxmağı, məsafə saxlamağı unutmayın. Unutmayın ki, sağlamlığınız hər şeydən önəmlidir. Sağ olun, növbəti dərsdə görüşənə dək. Salam əziz şagirdlər, növbəti dərsimizə başlayırıq. Bugünkü dərsimizdə biz artıq ikinci modun sonuna çatdığımız üçün bəzi mövzuları təkrar edəcəyik. Ona görə dərsimiz təkrardır. Biz bir çox tapşırıqları yerinə yetirdik keçən dərs ərzində. Ona görə bugün çalışaq bəzi məsələləri yenidən nəzərdən keçirək. Belə bir tapşırığa baxaq. Mülahizəyə aid tapşırığı həll edin. Rəşid, Elnur, Mahir və Nərminə şahmat üzrə turnirdə iştirak ediblər. Hansı yerləri tutduqları haqqında suala növbəti cavablar verildi? Elnur birinci yer tutmadı. Nərminə ikinci yer uğrundakı mükafata layiq görüldü. Rəşid nə birinci, nə də sonuncu yer tutdu. Hər birinin neçənci yer tutduğunu müəyyən edin. Yəqin ki, ilk baxışda bu tapşırıq sizə biraz mürəkkəb görükür. Amma bu cür tapşırıqları bilirsiniz ki, həll etmək üçün biz cədvəldən istifadə edirik. Siz də belə bir cədvəl yaradın, hər bir iştirakçının adını yazın və burada da uyğun yerləri yazın. Yenidən məsələyə, bir daha təkrarən baxdıqda, yenidən bir daha diqqətlə oxuduqda kimin hansı yer aldığını təyin etmək çox da çətin olmayacaq. İstəyirsiniz bir daha nəzərdən keçirək. Deməli,
Elnur birinci yer tutmadı. Deməli, artıq Elnurun adı qarşısında birinci yerin xanasında biz bir tire işarəsi qoyacağıq. Nərmini ikinci yer uğrundakı mükafətə layiq görüldü. Artıq bu cümlədə Nərminənin hansı yer tutduğu aydın oldu. Deməli, Nərminə adı qarşısında ikinci xana ilə kəsişdiyi yerdə biz bir plus işarəsi qoyacağıq. Bu cür bütün mərhələlərdən keçərək, hər bir deməli, iştirakçının adını təhlil edərək biz belə bir cədvəl almış olarıq. Deməli, plus işarəsi onu göstərir ki, kimlər hansı yeri tutub. İkinci bir tapşırıq. Bildiyiniz kimi biz bir neçə deməli, anlayışlarla tanış olduq. Alqoritm, icraçı, icraçının əmrlər sistemi. Görəsən, burada hansı alqoritmdir, hansı deməli, əmrlər sistemidir, hansı isə icraçıdır. Təbii ki, artıq siz suala cavab verdiniz. Bildiyiniz kimi bizim deməli qəhrəmanımız aşbaz burada icraçıdır. Bu komandalar əmrlər sistemidir. Bu isə bir alqoritm növüdür. Üçüncü bir suala baxaq. Bildiyiniz kimi biz alqoritm növləri ilə tanış olmuşduq. Görəsən bu göstərilənlər hansı alqoritm növünə aiddir? Gəlin baxaq. Xətti alqoritm niyə? Gördüyümüz kimi bütün addımlar ardıcı olaraq yerinə yetirilir. Odaqlanan alqoritm, çünki burada artıq şərt var, şərtə görə müəyyən əmrlər yerinə yetirilir və burada isə dövrü, çünki təkrarlama əmri görürük. Növbəti bir tapşırıq, belə bir sual. Görəsən, robot hansı xanaya düşəcək? O robotun hərəkətini tənzimləyən isə belə bir kiçik proqramımız var. Göründüyü kimi proqramda təkrarla iki dəfə istifadə olunur. Deməli, bu alqoritm hansı növə aiddir? Dövr alqoritmi aiddir. Birinci dövr neçə dəfə təkrarlanır? Üç dəfə. Hansı əmrlər var dövrün daxilində? İrəli addım at, sola dön, irəli addım at, sağa dön. Deməli, hər dəfə dövrün daxilində bu göstərilən əmrlər təkrarlanır və beləliklə biz robotu hərəkətini müəyyən yerə qədər bax bu 3 dəfə təkrarlamalarla təyin etmiş olarıq. Sonra isə dövr kənarında irəli addım at, sağa dön əmri icra olunur və yenidən 3 dəfə təkrarlayaraq irəli addım at əmri verilir. Bu əmrləri deməli, xanalar üzrə hərəkət etdikcə görərik ki, belə bir şəraitdə artıq olur. Deməli, hansı xanaya gəlib düşdüyünü biz görmüş oluruq. Bayaq göstərdiyim fraqment, bax bu hissə bu qırmızı xətlə olanları göstərir. İkinci dövr isə bu göy xətlə olanı göstərir. Belə bir tapşırıq da bir dəfə biz yadınızdadırsa həll eləmişdik. Yenidən həmin tapşırığı nəzərdən keçirək. Bu tip tapşırıqlar alqoritmin icrası zamanı nələr baş verdiyini gəlin nəzərdən keçirək. Deməli, şəkildən göründüyü kimi o ağ X deməli finişi işarə eləyir və bizim qəhrəmanımız həmin finişə çatmaq üçün bu proqram deməli, icra olunmalıdır ki və görək yolun üstündə olan hansı hərfləri yığacaq və nəticədə hansı söz alınacaq. Deməli, bizdə nə var? Təkrarlan. Nə qədər ki, deyil. Finiş robotun altında. Deməli, robot hələ ki, o vaxta qədər hərəkət eləyəcək ki, finişə çatana qədər. Bu dövrdür. Görək dövrün daxilində hansı əmrlər var və nələri nəzərdən keçirəcək. Əgər yol soldadırsa, sola dönür və irəliyə addım atır. Əks halda, əgər yol qabaqdadırsa, irəli addım atır. Yol qabaqda deyil, sağdadırsa, onda sağa dönür və irəli addım atır. Və təbii ki, şərtə görə də bir-bir hərfləri götürür. İndi biz bir addımını heç olmasa baxaq, nəzərdən keçirək, necə baş verəcək. Finiş robotun altındadır, xeyir, hələ finişə çox var. Deməli, nə etməlidir o? İrəli addım atmalıdır. Amma necə addım atacaq? Yol soldadır mı? Xeyr. Deməli, düşür bura. Yol qabaqdadır? Bəli.
irəli addım atır, irəli addım atır. Bir də yol qabaqdadır, bəli, artıq yolunun üstündə M hərfini görür və həmin hərfi götürür. Beləliklə, bu proqramı icra etdikdən sonra bizim qəhrəman, deməli, oxularla göstərildiyi kimi master sözünü toplamış olacaq. Güman edirəm ki, əziz şagirdlər, deməli, bu proqramı dönə-dönə siz nəzərdən keçirdikcə bütün əmrlərin necə yerinə yetirildiyini bir daha başa düşmüş olursunuz. İndi isə bizim təkrar elədiyimiz tapşırıqları platformada oxşar tapşırıqlarla əvəz eləyək və yerinə yetirək. Deməli, əziz uşaqlar, platformada olan bir tapşırığı nəzərdən keçirək. Deməli, bu, alqoritmin növləri ilə bağlı olan bir tapşırıqdır. Gəlin baxaq, alqoritmin növlərini onların tərifləri ilə uyğunlaşdırın. Gəlin baxaq, ön şərtli dövr, budaqlanan, xətti və sayğaçlı dövr. Gəlin, ən sadəsindən başlayaq. Əmrlər ciddi ardıcıllıq ilə bir-birinin ardınca icra olunur. Bu, xətti alqoritmdir. Əməllər verilən say qədər təkrarlanır. Bu, dövrdür. Təkrarla olduğu üçün dövrdür. Sayğaclı dövrdür. Sonra əməllər şərtdən asılı olaraq təkrarlanır. Təkrarla sözü varsa, deməli, bu da dövrə aiddir. Və təbii ki, sonuncu da cavab. Bu və ya digər şərtdən asılı olaraq istiqamətini dəyişir alqoritm. Bu da budaqlanan alqoritmdir. Cavablarımızı yoxlayıq. Bəli, cavablar doğrudur. Keçək növbəti tapşırığımıza. Növbəti tapşırığımız belə bir tapşırıqdır. Acı salat üçün əvvəlcə pomidorları, sonra isə biberləri kənara qoyaq. Tərəvəzlərin seçim qaydasını nəzərət edin. Yəni, baxaq görək necə eləmək lazımdır. Gördüyünüz kimi bizdə burada, deməli, sistemdə göstərilib komandalar. Biz bunlardan seçməliyik və konveyerdə də tərəvəzlər gəlir. Bizə nə lazımdır? Deməli, pomidor və acı biber. Hər ikisinin rəngi qırmızı olduğu üçün mən çox sadə bir proqram düşünürəm yazaq. Deməli, konveyer olduğu üçün həmişə, yəni təkrarı olacaq. Şərt, nə şərt? Bizdə əsas əlamət nədir? Nəyi yox, nəzərdə saxlamalıyıq? Rəngin qırmızı olması. Rəng qırmızıdırsa, onda bişir əmri. Gəlin yoxlayaq, görək nə qədər doğru yazmışıq. Deməli, konveyer biraz ləngişdir, amma bir-bir gördüyünüz kimi qırmızı rəngdə olan tərəvəzlər aşbazın qazanına gedir. Və bu onu göstərir ki, biz doğru yerinə yetirdik. Növbəti bir tapşırığa da baxaq. Güman eləyirəm, bu tip tapşırıqları siz artıq çox sərbəst həll eləyə bilirsiniz. Növbəti bir tapşırıq. Bu da çox sadə bir tapşırıqdır. Deməli, gördüyünüz kimi qutular göstərilib və bizim deməli qəhrəmanımız robotumuz həmin qutunu götürməlidir və qutunu uyğun yerə aparmalıdır. Burada əsas əlamət nədir? Rəngdir. Rəngdən asılı olaraq bu və ya digər istiqamətini dəyişməlidir. Əvvəlcə baxaq nə etməlidir? Qutuya çatana qədər addım irəli atmalıdır. 1, 2, 3 addım atmalıdır. 1 addım, 2 addım. Deməli, şagirdlər, arada əgər sizin elədiyiniz tapşırığa şübhəniz olursa, bir dəfə bax bu cür deməli, yoxlamaqla siz işinizin nə dərəcədə doğru olduğunu özünüzü yoxlaya bilərsiniz. Deməli, biz qutuya çatdıq. İndi hansı əmri yerinə yetirməliyik? Qutunu götür. Qutunu götürəndən sonra deməli, bir addımda irəli atsın. Bir addımda irəli atacaq. Çünki yol ayrıcına çatmalıdır və qutunun rəngindən asılı olaraq o ya sağa dönəcək, ya da sola dönüb irəliyə hərəkət edəcək. Da, əgər qutunun rəngi qırmızıdırsa, açaq, mən qırmızı istəyirəm götürüb, onda hansı tərəfə dönməlidir? Sola dönməlidir. Sola dön. Əks halda sağa dön. Və irəliyə doğru hərəkət etsin.
bir addım. Baxın, bu istiqamətdədir. Öncə bir, iki addım gedəcək. Gördüyünüz kimi burada artıq bir dəfədə istiqamətin dəyişməlidir ki, irəliyə doğru hərəkət edə bilsin. Yoxsa irəliyə yazsaq, bu artıq burada hərəkət edə bilməz. Və burada yenə də sola dönəcək. Və sonra irəliyə addım atacaq və qutunu qoyacaq. Baxaq. Gördüyünüz kimi biz bu tip tapşırığı da yerinə yetirdik. Deməli, uşaqlar, bizim platformada olan bəzi tapşırıqlarımız oxşar tapşırıqlardır. Nəzərinizə çatdırım ki, burada əlavə tapşırıqlar var. Onlar da eyni tip tapşırıqlardır. Güman eləyirəm ki, siz o tapşırıqları da sərbəst həll eləyə bilərsiniz. Platformada olan tapşırıqların həlli bu qədər. Deməli, əziz şagirdlər, biz dərsin sonuna çatdıq. Gəlin, yekunlaşdıraq, biz bugün nə etdik? Biz bir neçə mövzuları təkrar etdik və sizinlə birlikdə platformada olan bir neçə tapşırığı bərabər həll etdik. Sonda, əziz şagirdlər, mən sizə bu göstərilən tövsiyələri yerinə yetirməyi və özünüzü, ətrafınızda olan yaxınlarınızı qorumağı tövsiyə edərəm. Sağ olun, gələn dərs görüşənədək.